Milli Azadlıq Hərəkatının tanınmış ismi Nemət Pənahlı həbs olunub. Qaynar info xəbər verir ki, bu barədə jurnalist Əvəz Zeynallı sosial şəbəkə hesabında məlumat yayıb. Ona 30 sutka həbs cəzası verilib. Dünən gün orta saat 12:00-dan Nemət Pənahlıdan xəbər alınmayıb. Ailəsi yalnız saat 24:00-dan hadisənin fərqində olub və axtarışlara başlayıb. Bu saatlara qədər Nemət Pənahlıdan xəbər alınmayıb. Yalnız 102-yə müraciət edəndən sonra Nəsim İrpinin 21-ci polis bölməsinin növbətçi əməkdaşı Ramin Salmanov zəng edərək Nemət Pənahlının Nəsimi rayon məhkəməsinin qərarı ilə 30 sutkalıq həbs olunduğunu və Binəqədi müvəqqəti təcrid xanasına göndərildiyini deyib. Nemət Pənahlı İxminin 535-ci maddəsinə, maddə 535, polis işçisinin və ya hərbi qulluqçunun qanuni tələbinə qəsdən tabe olmama, görə həbs olunub.